Çok meşhur, çok iller önce 94. yılda səhv etmirəmsə Faiq Ağayev ve Flora Kerimova ifasında olan ve sonra 2000. yılda səhv etmirəmsə Aygün Kazımova ve Samir Bağırov'un ifasında olan bir daha mahnısı musiqisi Eldar Mansurova ait olan müraciət elədi bu musiqiyə. Yeni aranjmanda. Bəli, aranjman mənimdir. Biz yeni nəfəs verdik. İndi tamaşaçılara öhdəsinə buraxırıq. Onsuz o yollardan geçmeyeceğim. Hasretle.